Dünya duysun bu sesi. Bu ses Şərqin sesidir. Bu ses ulu milletin Nəcib İlgin sesidir. Bu ses Azerbaycan'ın, bu ses Türk'ün sesidir. Bu Erməni canımıza qəsd elədi, qəsd artı. Ya Qarabağ, ya ölüm, başqa yolu yox artık. Azık hesap vakti geldi diyen Azerbaycan ister istemez kendi göbeğini kendisi kesmek zorunda kalmıştır. Məhz Ermənistanın riyakar və qeyri-konstruktiv və yalancı siyasətin nəticəsində hal-hazırda faktiki olaraq danışıqlar dayanıb. Hak yolundayız. Bizim işimiz hak işidir ve biz zəfər çalacağız. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.